Ağ evin milli təhlükəsizlik məsələləri üzrə sabiq müşaviri John Bolton'un Birləşmiş Ştatlar Prezidenti Donald Trump barədə ifşa edici kitabı nəşr ediləcək. Gələn həftə çap edilməsi planlaşdırılan kitabda Bolton Trump'ın savadsızlığı və adi məsələlər barədə belə məlumatının olmaması barədə məlumatlar yayıb. Onun yazdıqlarına əsasən Trump hətta Britaniyanın nüvə ölkəsi olmasından məlumatsız olub və bununla bağlı 2019-cu ildə keçirilən görüşdə həmin ölkənin o vaxtki baş naziri Theresa May-dən ciddi formada sual soruşub. Bolton qeyd edir ki, bu cür savadsızlığına görə özlərini Trump'a ən sadiq insanlar kimi göstərən müşavirləri və hökumət kabinetinin üzvləri belə öz aralarında onu məsxərə obyektinə çeviriblər. Kitabda həmçinin Trump'ın xüsusi xidmət orqanlarının raportları ilə bağlı keçirilən müşavirələrdə hesabatları dinləmək əvəzinə danışması, öz kabinet üzvləri arasında ixtilaflar yaratmağa cəhd, gələn prezident seçkilərində kənd təsərrüfatı sahəsində qabaqçıl olan ştatların əhalisi arasında rəğbət qazanıb səs toplamaq üçün Çinli həmkarından Birləşmiş Ştatlardan kənd təsərrüfatı əmtəələrinin idxalatını yüksəltməklə ölkənin xarici siyasətini öz şəxsi ambisiyalarına qurban verməsi kimi digər məsələlər də yer alıb. Qeyd etmək lazımdır ki, 2018-ci ilin aprelində Trumpın milli təhlükəsizlik məsələləri üzrə müşaviri çalışan John Bolton 2019-cu ilin sentyabrında onunla arasında yaranmış fikir ayrılıqları səbəbindən tutduğu vəzifədən azad edilmişdi.